Salam, hər vaxtınız xeyir. Dostlar, gördüyünüz kimi qurban tətbiqinə daxil olan zaman 4 rəqəmli giriş kodunu səhv daxil etdim və burada qeyd olunub ki, istifadəçi müvəqqəti olaraq bloklanıb. 15 dəqiqə sonra yenidən cəhd edin. Belə olan halda 15 dəqiqədən sonra yenidən doğru bildiyiniz kodu yazaraq tətbiqə daxil olursunuz. Bu giriş kodu sadəcə bir banka daxil olmaq üçün istifadə etdiyiniz giriş kodudur. Kartın 4 rəqəmli kodu deyil. Amma onu da deyim ki, yalnız istəsəniz kartın 4 rəqəmli kodu ilə eyni də təyin edə bilərsiniz. Bu videoda əsas izah etmək istədiyim odur ki, əgər 15 dəqiqədən sonra da doğru bildiyiniz kodu daxil etdiyiniz zaman yenə daxil olmursa, deməli siz kodu artıq unutmuşsunuz. Giriş kodunu unutmuşsunuz, daxil oluruq. Açılan pəncərədə qeyd olunduğu kimi tətbiqə daxil olmaq üçün daha əvvəl qeydiyyatdan keçdiyiniz telefon nömrəsini və şifrəni daxil etməlisiniz. Mobil nömrəni daxil edirsiniz və 8 simvoldan ibarət şifrənizi daxil edirsiniz. Daha sonra davam edirsiniz. Mobil nömrənizi dəyişdirmisinizsə və ana şifrənizi bilirsinizsə, aşağıdakı linkdən daxil olub telefon nömrəsini dəyişdirə bilərsiniz. Mobil nömrə olduğu kimi qalıb, lakin şifrənizi unutmuşsunuzsa, şifrənin unudulması videosunda aşağıdakı digər linkdən daxil olub şifrəni yeniləyə bilərsiniz. Yox, əgər həm mobil nömrənizi dəyişmişsinizsə və həm də şifrənizi unutmuşsunuzsa, bu halda Ütaq Banka müraciət etmək lazımdır. Tələb olunan məlumatlar daxil etdikdən sonra davam edirik. Və gördüyünüz kimi hər bir halda 15 dəqiqənin bitməsini gözləməlisiniz. Giriş kodunu yenidən daxil etsəniz belə və yaxud yeni giriş kodu təyin etsəniz belə. 15 dəqiqə bitdikdən sonra bu bölmədəki tələb olunan məlumatları daxil edib davam edirik. Və az öncə daxil etdiyimiz mobil nömrəmizə doğrulama kodu göndərilir. Həmin kodu daxil edirik, yenə davam edirik. Və budur, artıq giriş kodumuzu təyin edə bilərsiniz. Giriş kodunu təyin etdikdən sonra təkrarən giriş kodunu təkrarlayırıq. Təşəkkür edirik, bir bank tətbiqinin bütün imkanlarından istifadə edə bilərsiniz. Və son giriş kodumuz bərpa olundu. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala dəstək olmaq adına videolarımı bəyənib paylaşın. Sağ olun, təşəkkür edirəm.